Xoş gördük əziz dostlar. Xalq hazırda Cəlilabad rayonu Soğuqulaq kəndindəyik. Bir neçə gün öncə çəkiliş eləmişdik elə Cəlilabad rayonu Soğuqulaq kəndində. Bu günləri çəklişdən sonra eşidə dinləyə vətəndaşlar nə deyəcəklər? Buyurun öz təqdiminizi zəhmət olmasa. Cəlilabad rayon Ağdaş ərazinin nümayəndəsi Soğuqulaq kənd sakini Abasov Yavər Ağoğlu. Demək, çəkilişimizdən sonra hansı işləri görürsünüz? Aydındır. Ayın 24-də çəkilişdən sonra o transformator gətirdilər. Sağ olsunlar, qurdular. Şimdi hələlik bir növ bundan razı. Sonra iki məlumata görə xəbər gəldi, qonşu kənddə Darlıq kəndi var. Onlar bizə nisbətən bərbat haldadır. İnciməyin, onları aradan çıxacaq, sonra sizin işlə məşğul olar. Bu işin haqqı sabı. Qaldı ki, yol məsələsi, o gün də dedim, baba, göz qabağındadır, baxa bilərsiniz. Başqa yeri, mənim uzat demişsən, nədir, videom yox, bir şey çəkib göstərəm. Üçüncü söhbətdə, lor dildə, ərənlər üçə cəndiyib. Qaldı ki, mənim hətta torpaq kartım yoxdur. Dəfərlərə arayışla 11 manata hədər gedim. Cındırlıq olmasın, yol pulu cəhənnəm. Xahiş edirəm, bu torpaq işinə də baxılsın. Sağ olun, minnətdaram, mən bu qədər. Buyurun, siz də özü təqdiminizi zəhmət olmasın. Əmirov Samir Mahmudoğlu. Deməli, mən işıqdan deyim, kəndimizdə işıq yoxdur. Sağ olsunlar, ölgünləri 2-3 gün bundan qaba gətirib transformatoru qurublar. Amma transformatoru qurmaq elə iş o deyil ki, bütün usturbalar hamısı qazalı vəziyyətdədir. 2 ildir mən şikayətçiyəm işıqdan, evin düz qabağında usturba yoxdur. Tel qırılıb, işıqçılar çıxa bilməyiblər, deməli, qaldırıb mismarla vırıblar ora. Sonra qaldı ki, yolumuzdur. İndi, yaxşı ki, indi gəlibsiniz. Qışda bura gəlsiniz, bura çəhməklə girə bilməyəcəksiniz bu yola. Uşaqlar hamısı Batı məktəbə gedə bilməyik. Qaldı kəndimizdə... Bəs yolla bağlı bələdiyyə şikayət eləyibsiniz? Yox, yolla bağlı bələdiyyə şikayət eləməmişik. Amma ki, eləmək lazımdır. Bələdiyyə deyilə buradadır. Görsün, yol yoxdur. Onu şikayət eləmək lazımdır. Yol vabşə yoxdur. İndi qurudur, ona görə burada biz gəzirik. Yoxsa bura gəlmək olmayı. Qaldı məktəbimiz yoxdur. Məktəbimiz, cənab prezident sağ olsun, məktəb tikdirmişdi. Hər bir şəraitin yedilər. Ta ki, qapıları məktəbin, qapıları cadın yeyiblər bu dərəcədə. Doktorxanamız yoxdur. İşıqlarımız da gördüyünüz kimi bərbat vəziyyətdədir. Gedə evin qabağında çəkiliş elə, balaca uşaq tel sallanıb dəyər üç qaz turbasına. 2 ildir də mən o qədər 199-a zəng eləmişəm. Da zəng eləyəndə deyilər, Samir Əmirov eşidir sizi. Baxanda yoxdur. Və Cəlilabad Azir İşıq idarəsində. O qədər olmuşam orada. Gedirsən adamı qəbul eləmirlər. O onun üstə görür. Müdürün yanına gedirsən telefonla danışır. Deyir ki, 5 dəqiqə, 5 dəqiqə olaya 10 dəqiqə adamı qəbul eləmir. Deyir, kimlə danışır, nətər bilmirəm. Ancaq onu mən biləyəm ki, o müdürü də orada otuzduran cənab prezidenti. Onu orada o səlahiyyəti verməyiblər ki, vətəndaşla o dərəcədə danışsın. O göndərir o qapıya, bu göndərir bu qapıya. Baxan, işıq dərəsi yoxdur. Cəlilabadda işıq dərəsi yoxdur. Yenə sağ olsun, o günlər gəldilər, bunu qurdular. Amma yenə də usturbalar yoxdur. Teldəki fakt mənim evimin qabağı. Mən ümumiyyətlə ondan şikayətçi idim. 2 ildir evin qabağında tok yerə dəyib, ona da baxan yoxdur. Siz də özü təqdiminizi zəhmət olmasa. Oğul, Zeynal Xudaverdi oğlu. 10 minlik bizim evimizə 63-cü ildə gedib. Deyirlər evi sök, apar başqa yerdə dik. Apara, bilmirəm. Atam da veteran olub o vaxtı. Mən də qazi atasıyam. Ona görə bizdə də baxan yoxdur. Işıq yoxdur vəziyyətdə. Ola bilər gedib çəkilişdə gedib göstərə bilirəm. Yalan danışmaq lazım da döydü. Gedib göstərə bilirəm. Ondan sonra teleqram azad vurmuşu, fövqala gəlib. Çəkiliş aparıb, hamısı gəlib. İşıq idarəsi də gəlib, çəkiblər, aparıblar, deyirlər yoxdur. Yəni belə o vəziyyət. O usturbalar da aşın vəziyyətdədir. Tellə bağlamışıq, aşmasın. O ən evinə düz dursun da. Yolda gördüyüm vəziyyətdir. Yolla bağlı şikayət eləyibsiniz hansısa qurumlara? Yox. Öz cibimizin pulu ilə gətirmişik. Qumu tökük. Pulun olsa çəkəsən, olmasa yox. Qumu qoymayırlar gətirmək. Qumu da qoymayırlar gətirmək. Fövqala gəldi, dedi, tutacaq səni, aparacaq. İndi hayı aparacaq elə bilmək. Burada maşının geçdi. Başa düşdü. Siz də özü təqdim eləyərdiniz, zəhmət olmasın. Soyuqulaq kənd sakini Əmirov Zakir. Biz... Bir neçə gün öncə biz çəkilişdən sonra görürük ki, yəni bu transformatoru qoydular. Bəli, təzə transformator gətirdilər, dirəklər də gətiriblər. Dünən də bir hissənin dirəklərini bastırıblar. Kombaynlar da işləyir. Kombaynlar da gəldi, ucə yerlərimizdə qutarmaq üzrədir.
dene yol problemimiz var indi. Ötçimizin vəsaitiyle çekirdik. İndi de onu da şükür Allah, çaylardan koymurlar qum götürmeye de. Onu da eləyə bilmirik. Sonra əkin sahələrində stopçı ala bilmirik. Kupçamız yoktu. Vermirlər kupçanı da. İl bəyəl gedirik 11 manat araşa pul verib aparıb veririk. Ora. Onu da vermirlər yine de. 11 manatımız da batır aradı. İndi xalq hazırda yana ala bilmirsiniz. Torpaq bulur. Bəli, ala bilmirik. Kübürə azot ala bilmirik. O da olmayanda da əkin də zəif olur. Bəs kəndinizdə tibb məntəqə? Tibb məntəqə yoxumuzdur. Çəklişdən də sonra maraqlı olmadı. Xeyr, Sovetlər dövründən bəri olmayıb. Sovetlər dövründə bir köhnə butqa var idi, indi yoxdur hal-hazırda. Çəklişdən də sonra maraqlanan olmayıb. Siz də özü təqdim eləyəndiniz, zəhmət olmasın. Abasov Fədayət Əliyabasoğlu. Ben neçə gün öncə, çəklişdən sonra hansı işlər görülüb? Hal-hazırda butqa sövmətlə qoyulub. İşıqla bağlı az da olsa işləyə bilər, çox sağ olsunlar. Amma başqa işlər heç bir yerini tutmuyor. Yolumuzdur, həmin vəziyyətdə bir maraqlanan yox. Məntəqədir yenə elə. Nə idi? Özüm birinci Qarabağ veteraniyam. 4 il həqiqi xidmət keçmişəm. Amma gözdən uzaqam. Heç kəs bir icra hakimi gələr, belə şeylərdən bizim xəbərimiz olmaz. Nə edeyim? Heç bir şey, hər şeydən uzağım. Mən 94-cü ildə, aprel ayında Səngərdə, Kaftardağda ulu öndərimizi görmüşəm Səngərdə. Amma bu yerli məmurların heç birini görməmişəm 27 ildə. 27 ildə 5 bələdiyə gəlib keçib. Neçə dənə icra nümayəndəsi keçib. Məni yadan salan yoxdur. Ulu öndərimizin fərmanı var ki, bütün döyüş bölgəsində olan əsgər və çavuşu həyat yanı torpaq sahəsindən təmin olunsun. Bu günləri biz 3 ailə bir evdə yaşayırıq. Nə mənə torpaq verən var, nə mənim elə maddi imkanım yoxdur. O torpağı alan mən özüm üçün bir kümətdir ki, yaşayam orada. Nə edeyim? Bundan ayrı. Qardaşım, siz də özü təqdim eləyədirsən. Alışıq, Mərfət Qaramırsa oğlu. Sağ olun ki, sizin çəklikdən sonra dövlətimiz bizim sözümüzü işitdi, səsimizi işitdi. Köhnə transformatorumuz sağ olsun. Təzə transformatorla əvəz olundu. Hələlik işlər gedir. Sağ olsun ki, yəqin ki, qalan işlərimizə də inşallah yaxın vaxtda düzəliş verərlər, əncam çəkərlər. Bəs yol necə? Yolla maraqlanan yol, oldu? Hələ ki, yoxdur. Ancaq yollarımız da, kənd arası yollarımız da çox bərbad vəziyyətdədir. Onlara da bir düzəliş versələr, lap əyalı olar işimiz. Tibb məntəqəsi hələ ki, valla yoxdur, hələ yox vəziyyətində dükət, yoxdur, elə də, hələlik bu qədər. Başa düşdüm, bu iddialarla bağlı qarşı tərəfində mövqe inşıqlandırmağa hazırıq, sağ olun, sağlıqla qalın.